MTV Azərbaycan kanalında tarixin bir günü verilişinin aparıcısı, ölkədə ən böyük tədbirlərin, ən böyük konsertlərin təşkilatçısı, bir nömrəli müğənnilərlə prodüser kimi çalışan iti sözlü, şov biznesin əsas prodüseri Tarix Əliyevin doğum günü məhz bu həftəyə təsadüf etdi. Ad günündə iynə atsan yerə düşməzdi. Gecəyə xüsusi hazırlıq görən prodüserin məclisi sözün əsl mənasında dizayn və təşkilatçılıq baxımından digər məşhurların doğum günlərindən hər şey ilə seçilirdi. Biz də MTV Magazin olaraq dostumuz Toliki təbrik etməyə getmişdik. Özəl gecədən xüsusi reportajı gəlin birlikdə izləyək. Şov biznes aləmində uşaqdan böyüyə hər birimizin Tolik kimi tanıdığı prodüser, aparıcı Tarix Əliyevin doğum günü şənliyi bu həftənin əsas şov tədbirlərindən biri oldu. Məclis başlar başlamaz, şov biznesin ən tanınan simaları bir-bir səhbkarı təbrik etməyə gəlirdi. Qonaqlar toplaşdıqdan sonra isə məclisi açıq elan edən elə səbəbkarın özü oldu. Əvvəla axaq, çox sağ ol ki, yanında sən varsan və burada oturan bütün dostlarıma təşəkkürümü bildirirəm. Qonaqları salamlayan Tarix Əliyevin məclisində ilk sözü isə xalq artisti İlqar Muradova verildi. Gəl düşünmə, sevdiyim günlərdən ayrı düşmüş xəyal. Ardınca isə məclis qızışdı, nə qızışdı. Mikrofonu əlinə alan Nadir Qafarzadə coşqulu mahnıları ilə ortalığı elə coşdurdu ki, yerində əyləşən belə olmadı. Toliki təbrik edənlərin isə ardı arası kəsilmirdi ki, kəsilmirdi. Tolik, əzizim, səni səmimi qəlbdən təbrik edirəm. Çox gözəl insansan. Allah sənin ürəyə görə versin. Sənin üzvə həmişə yaşıl ışıq yansın. Həmişə belə dostların yanında olasan. Hamı səni çox istəyir. Sənə uzun ömür, can sağlığı arzu edirəm. Əzizimsən. Səni çox istəyirəm, Tolik. Mən o insanı qəribə içdən başqa cür sevirəm. Çünki mən onun ən çətin vəziyyətlərdə sınamışam deyə. Neynəsə də, nə belə, yəni xətrimə də dəysə, o çətinliklərdən o qədər başı uca çıxıb ki, ona görə onu sevirəm. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Tolik çox yaxşı insandır, çox yaxşı dostdur, çox yaxşı övladdır. Mən məsələn, heç vaxt peşman, tanıdığım heç vaxt peşman olmadığım şəxslərdən biridir ki, Tolik qəlbi ilə, əməlləri ilə seçilir. Özümə nə arzu edirəmsə, onu da Tolik arzu edirəm və onu bir daha təbrik edirəm. Tolikin adına layiq bir ad günüdür. Mən ürəkdən təbrik edirəm, Tolik səni. Sənə can sağlığı arzuluyuram. Təbrikimdə də yazmışdım ki, inşallah ki, gün o gün olsun ki, sənin toyuna gələk. Toyuna gələk, xahiş edirəm. Tolik pis günün dostudur. Mən onu çox sevirəm. O bəlkə də hiss eləmir bunu. Məndə də biraz var o hiss elətdirə bilməmək. Amma Toliki çox sevirəm. Hər zaman mənim yanımdadır, dostumdur. Dəstək olur, dayaq olur. Ona görə də yaxşı ki var, yaxşı ki bizimlədir, yaxşı ki bizimdir. Mən Tolikə toyunu görmək istəyərdim. Ən böyük istəyərdim Tolikin toyuna gəlim, inşallah. Tarix bəy, təbrik edirəm sizi. Sizə can sağlığı arzuluyuram. Özünüz özünüzə nə arzuluyursunuzsa, mən də onu sizə həyat arzuluyuram. Tolik mənim üçün çox dəyərlidir. Biz artıq belə deyim də bir evin içiyik. Doğmamdır. Ona qarşı həmən başqa bir istəyim, sevgim var. Çox istəyirəm onu. Mən Tolikə arzu edirəm ki, inşallah gələn il bu vaxt balaca bir balası olsun. Onun yığıncağına gələk. Tolikə mən ən gözəl həyatda belə deyim də ən gözəl nə varsa onu arzu edirəm. Niyə? Çünki Tolikdə nə varsa dirindədir, ürəyi çox təmizdir. Mən onların gözünün qabağında böyümüşəm deyə, mən Tolikin ürəyinin necə təmiz, necə gözəl olduğunu, onu mənim qədər demək olar ki, heç kim bilməz. Təbrik edirəm Tolik. Mənə bu səhnə dönəmlərimdə
çox dəstək olan insanlardandır. Bugün borcumdur, onun yanında olmalıyam, indi onu çox istəyirəm. Yaxşı olan, çox ürəyi açıqdır, sözü üzə deyəndir mənim kimi. Dostlar da çoxdur, sevməyənləri də var, mənim kimi. Canım Tolik, bu yaş münasibəti ilə səni təbrik edirəm. Həyatda daima uğurlarım bol olsun. Mən hər zaman Tolik üçün bir şey deyirəm ki, Tolikin ürəyi çox, çox təmizdir və Tolik hər zaman gizli yardımlar eləyən birisidir. Ramazan proqramlarımda da mənim gizli-gizli yardımlar edir. Bəlkə də bunu açıqladığım üçün mənə əsəbləşəcək. Amma yenə də Allah onun ürəyinə, qəlbinə görə bir həyat versin. Bir səhbkarın özü ilə müsahibə etmək istəsək də, Tolik özünü bir kənara qoyub, ancaq onu təbrik etməyə gələnlərə xoş sözlər yağdırırdı. Pandemiyaydı, ondan sonra atam rəhmətə getdi, ya eləmədim, amma bu neçə ildən sonra ürəyim istədi, öz ürəyimə yaxın insanları yığın bura. Mən bura çox adam da çağıra bilərdim, amma çox sayı seçmən adamlar çağırdım və onların içində mənim bir dostum var ki, biz oyuna nə olsa da, o məni efirlərdə hər zaman təqdim eləyəndə ölkənin əsas prodüseri deyib. Ölkənin əsas prodüseri. Bu adı mənə Afak Gəncəli verib. Seri Diva, baxın. Səhnəmizin divası var, Aygün xanım Kəzimova. Səhnəmizin, efirimizin seri divası var, gənc pakaliniyədə. O da Afak Gəncəlidir. Çünki Afak Gəncəli şov magazin dünyasının əvəz olunmaz xanım aparıcısıdır və heç kim inciməsin. Afak hara getsə onun kütləsi onu dalıcan. Girmə Afoni, sən təşəkkür edirəm. Mən həyatım, 20 illik fəaliyyətimdə ilk dəfə bir bəylə işləmişəm, o da Eltondur. Mən onu bəy niyə deyirəm? Biz 7 ildən artıq onunla bir yerdə işlədik və biz Eltondan niyə görə deyirəm? O bəyliyini qorudu. Biz onunla elə məclislərə getdik, Amerikaya can belə getdik. Biz ölkədə tanınan adlı sanlı insanların tədbirinə getdik. Orada onlar dedilər ki, elə tədbirlərə prodüserlə gəlmək olmaz. Amma Elton dedi ki, yox, mən ara gedirəm, mənim prodüserim mənim yanımda bir yerəm. Onu mənə qoyduğu hörmət. Ona görə mən sənin iki balova xoşbəxtçilik arzulayıram. Mənim 15 illik dostum Moskvadan səhər saat 6-da gəlib. 4-5 saat evladının yanında olub, Əlişkanın yanında gəlib mənim yanıma. Ona görə də çox istəyirəm Şəbnəm səni. Var ol. Amma sən mənim üçün bir o mahnımı oxu, sonra get. Çünki istədim o mahnını. Sən mənim üçün dəyərlisən. Bak, gedir, gördüm. Əlişkəyə xatır. Çünki onu görmür. Ən çox burada müğənnilərdən tanıdığım Şəbnəm Tozludur. 15 ildir biz birbirimizi tanıyırıq. Sən dəyərlisən. Ailəsinə hörmətim var, həyat yoldaşına, evladını çox istəyirəm və bugün o mənim yanımda olmağı mənim özüm üçün bir dost nümunəsidir. Var ol Şəbnəm. Səni təbrik edirəm. Sən hər şey, mən ekran oldu olmadı. Mən sənə həmişə ən xoş gün arzulayıram, xoşbəxtçilik arzulayıram. Tolik həqiqətən çox gözəl ondan ata olur. Mən onu həmişə görürəm. Allah ona bundan sonra toy nəsib eləsin, toy olsun inşallah. Var ol. Təbrik edirəm. Sən xoş günündür. Biz bugünün sevincini yaşayırıq və sən hər zaman sülhə çağırırsan. Hər zaman istəyirsən ki, mehribançılıq olsun. Ona görə də bugün mən gördüm ki, yenə Tolik sevərlər buradadılar. Bəli. Şad olduq. Çox sağ ol. Çox gözəl bir məclis təşkil eləmişsən. Biləm ki, ən çox da Tolik səhərdən gözləyirəm ki, bir əyləşəsən. Səhərdən ayaq istədi. Heç oturmuram. Hamı yəni diqqət eləyir. Çünki məsuliyyət daşıyıram ona görə. Bəli, məsuliyyət daşıyıram ona görə. Təbrik eləməzsən. Var ol. Çox sağ ol. Təranə xanım, Musa müəllim. Çox sağ olun ki, bugün şad günümdə mənim yanımda oldu. Biz çox sevindik. Mən sizi çox istəyirəm. Çünki siz ailə kimi çox sevilən bir ailəsiniz. Mən sizi sevirəm və sizin balalarımızın xoş gününə gəlir inşallah deyirəm. Sən Makedoniya çox sevirik. Bəli. Sən həmişə sözün düzün deyirsən, ona görə çox sevirəm. Var ol. Çox sağ ol. Çox yaşa, 100 yaşayasan. Var ol. Günan təbrik eləmədim mənə. Təbrik elədim. Orada da elədim. Allah sənə ömür versin, can sağlığı versin. Yaxşı ki varsan. Sonda isə səbəbkarın tortu kəsildi və Tolikin şərəfinə atəş fəşanlıq oldu.